Salamu aleikum dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Çatışa çıxmış yeni mənzil hissəsini təqdim edirəm. Mənzilimiz yerləşir Yeni Yasamalda, Ləziz Has restoranının arxasında. 2 otaqdan 3 otağa düzəlmədir. 12 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Qaz və su girişə daimi deyil, sənəd çıxarış kupçadır. Mənzilimizin hol hissəsini sizə hissə, təqdim edirəm. Ümumi təkmilləşməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın. Mənzilimizin hol hissəsi. Sol tərəfdə geniş qabodu şkafımız. Yığılmışdır. Döşəməmiz granit mərmər istilik poludur. Mənzilimizin ümumi sahəsi 90 kvadratmetrdir. 2 otaqdan 3 otağa düzəlmədir. Burada mənzilimizin qonaq otağı, geniş ölçülü qonaq otağımız var. Zövqlə təmir olunmuş mənzildir. Təmirdən sonra az yaşayış olub. Qabağı açıqdır, gün düşən tərəfdir. Binanın qazı, suyu, işığı daimidir. Sənəd çıxarış kupçaları Dövlət ipotekası təsdiqlənmiş şəxslər mənzil rahat ipotekiyə sala bilərlər. Mənzil nağd satılır, kreditlə satılmır. Qonaq otağımızı sizə təqdim etdim. İndi isə keçək digər otaqlarla və mətbəximizlə ətraflı tanış olaq. Bura bizim 홀 hissəmiz. Sanitar qovşaqlarımız ayrı-ayrılıqda yerləşir. Mətbəx hissəmiz, mətbəximizin bir başa çıxılan pəncərəsi var. Mətbəx mebelimiz yığılıb. Süni mərmərdən istifadə olunub. Mənzil özləri yaşayış üçün nəzərə tutulub. Evdə yaşayışlı olub, sadəcə az yaşayışlı olub. Döşəməmiz koridorumuzun, sanitar qovşaqlarımızın döşəməsi istipol, granit mərmərdir. Burda isə bir sanitar qovşağımız yerləşir. Binadır çox keyfiyyətli binadır. 3 mərtəbə yeraltı dayanağı var. Həyətində uşaqlar oynamaq üçün geniş həyəti var. Maşın dayanacağı e, altındakı qarajdan əlavə, həyətin yanında maşın dayanmaq üçün yerüstü dayanacaq da mövcuddur. Bu digər sanitar qovşağımız. Bura mənzilimizdir. Bir yataq otağı, digər yataq otağısa keçid mətbəxdəndir. İndi onu da sizə təqdim edəcəm. Buradan isə digər yataq otağımıza keçidimiz var. Burada bir açıq eyvanımız da var. Bu oysa mənzilimizin uşaq otağı yerləşir. Bir də həm ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Ləzzət hans restoranının arxasında 12 mərtəbəli binanın 2-ci mərtəbəsində 90 kvadrat, 2 otaqdan 3 otağa düzəlmədir. Qaz, su, işıq daimidir. Sənət çıxarış kubçadır. Mənzil nağd satılır, kreditlə satılmır. Qiymətə şərh bölməsində qeyd olunacaqdır. Əlavə sual yaranarsa, buyurun müraciət edə bilərsiniz. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Kanala abunə olmaq üçün sağda aşağıda abunə ol düyməsini sıxmağınız kifayətdir.